Oxutar. Səsindən ən lətif şeirlər dinləyim. Oxutar bir qədər nəğməni su kimi alışan ruhuma kiliyim. Oxutar, səni kim unutar? Ey geniş kütlənin acısı, şərbəti, alovlu sənəti. Çarparak çağırgahın divardan divara, yolçunu yolundan eyləmiş avara. Çalxanmış dərələr, təpələr, səs vermiş səsinə ləpələr. Oxutar, fikrimdə oyansın baharın, seyidin qəzəli. Oxutar, ruhlansın Şirvanın, Gəncənin mihriban gözəli. Damaqdan düşənlər, ürəyi şişənlər, İlk bahar seyrinə çıxmayan, özünü dağların döşünə yıxmayan sinəsi dağlılar, vəfasız bir eşqin dağınıq zülmünə bağlılar. Daxilin olmuşlar, qapında təsəlli bulmuşlar, zilim var, bəs ətin bəmin var, səsində quşların dəmindən ayrılan bir özgə dəmin var. Səni də avara eyləmiş, dağınıq, telli bir zərəfşan. Onun üçün seygahın danışır, pərişan, pərişan. Oxutar, alovlu izlərin, əcəba, neçə şox dilbərin yasəmən üzünü pul kimi qızartmış. O sarı simlərin insanı, salmazmı heyrətə insanı?